əziz ballar, bir daha xoş gördük sizi. İndi isə mən sizi 4-cü sinif Azərbaycan dili dərsində məktəbdə mətnindən sonra bizə verilən qiymətləndirmə tapşırıqlarına aid olan mətnin və mətnə aid olan testlərin izahını verəcəm. Gəlin mətnimizlə tanış olaq. Dövlətli və xidmətçi. Bir dövlətli adam alimin xidmətçisinə tez-tez istehza edib gülürdü. Xidmətçi əvvəllər buna əhəmiyyət vermirdi. Bir gün onun səbri tükəndi və dövlətliyə dedi. Bilmək istərdim, sənin hansı cəhətin məndən üstündür? Əgər əynindəki bahalı, gözəl paltarla fəxr edirsənsə, bunun sənə dəxli yoxdur. Əgər sənin gəzdirən atın yaxşı yeriməsi ilə fəxr edirsənsə, bunun sənə dəxli yoxdur. Əgər adlı, sanlı və varlı qohumlarınla fəxr edirsənsə, onlardan sənə nə? Əgər bunlardan məndən ayrı bir üstün cəhətin varsa, söylə. Xidmətçinin bu sözləri nə sonra dövlətdir? Nəsrəddin Tusi, əxlaqi nazir. Uşaqlar, bu mətnimizdə görsün müəyyən hissələr yoxdur, nöqtələr var, orada buraxılmış yerlər var ki, istəyir biz onları tapaq. Gəlin tapaq, nöqtələrin yerinə uyğun gələn sözləri seçək. Bir gün dövlətdə adam alimin xidmətçisinə tez-tez istehza edib gülürdü. Xidmətçi əvvəllər buna əhəmiyyət vermirdi. Lakin yazıq. Əgər əynindəki bahalı və gözəl paltarlarınla fəxr edirsənsə, bura və gedəcək. Əgər bunlardan başqa məndən ayrı bir üstün cəhətin varsa söylə. Deməli, bura uyğun olan lakin və başqa sözləri uyğun gələcək. Boşluqların yerinə deyir ki, uyğun nömrələri uyğun cümlənin qarşısından yaz. Nömrələri uyğun cümlənin qarşısından yaz. Baxa, əgər əynindəki bahalı və gözəl paltarlarla fəxr edirsənsə, buna sənə dəxli yoxdur. Çünki gözəllik nəyə məxsusdur? Paltara məxsusdur. Bura bir uyğun gələcək. Deməli, bura C variantı uyğun gələcək. Əgər sənin gəzdiyin atın yaxşı yeriməsi ilə fəxr edirsənsə, buna sənə dəxli yoxdur. Deməli, yaxşı yerimək kimə aiddir? Ata aiddir. İkinci cümləmiz bura aid olacaq. Burada A variantı qeyd edəcək. Sonra növbəti cümlə. Əgər adlı sanlı varlı qohumlarına fəxr edirsənsə, onlardan sənə nə? O atın onlara aiddir. Əlbəttə ki, bura B variantı uyğun gələcək. Burada 3 nömrəsi. Davam edək. Mətnin sonuncu cümləsini tamamla. Alim eyni xidmətçisini işdən qovdurdu. Yamanca pərt oldu, ona cavab verə bilmədi. Heç keyfini pozmadı və əvvəlki hərəkətinə davam etdi. Xidmətçinin bu sözlərindən sonra dövlətli nə ola bilər? Nə? Əlbəttə ki, pərt oldu və ona artıq cavab verə bilmədi. Çünki xidmətçi haqlı idi. Mətnə aid olan fikri seç. Səbr edən muradına çatar, loğalığın sonu xəcalətdir. Kasıbın düşməni az olar, varlığının dostu. Məncə bu mətnə uyğun atalar sözü, əlbəttə ki, loğalığın sonu xəcalətdir. Loğalanırdı, xidmətçini lağa qoyurdu, xidmətçi ona qəşəng cavabını verdi. Əsaslı cavablarla o da sonda xəcalət çəkdi. Gəlin dil qaydaları üzrə qiymətləndirmə testlərlə tanış olaq. Hansı cümlədə ay sözü böyük hərflə yazılar? Dərslər ayın 15-i başlayacaq. Bu hansı ki, sentyabr ayından söhbət gedir. Yəni, ümumi simdə balaca hərflə yazacaq. Yerin peki aydır. Bəli, bu göydəki aydan söhbət gedir. Ona görə xüsusi isimdir. Və böyük hərflə yazılmalı. Pəncərədən ayın ışığı, zəif ışığı düşürdü. Uşaqlar, burada doğru cavab təbii ki, B variantı olacaq. Növbətisinə keçirik. Növbəti sualımız belədir. Hansı cümlədə günəş sözü kiçik hərflə yazılmalı? Yay vaxtı günəş altında çox gəzmək olmaz. Hərarət çox yüksək olduğundan kosmik gəmilər günəşə yaxınlaşa bilmir. Yerdə başqa planetlər kimi günəşin ətrafında fırlanır. Yay vaxtı uşaqlar günəşin altında bu göydəki günəş mənasında işlənir deyə bu balaca ilə yazılmalıdır. Amma planet mənasında B və C variantında planet mənasında işləndiyi üçün böyük hərflə yazılmalı. Bizə kiçik hərflə istədiyi üçün A variantını qeyd edirik. Hansı cümlədə yersiz böyük hərflə yazılmalı? Baxaq. Günəş sistemindəki planetlər arasında yalnız yerdə həyat var. Qızın əynindəki paltar, əynindəki almalar yerə düşdü. Elə yerdə otur ki, heç kim narahat olmasın. Uşaqlar, burada planetlərdən söhbət getdiyi üçün yerdə həyat var. Bu, burdan bunu nəzərdə tutur. Neçə söz yalnız termin kimi işlənir.
Timbre, kök, klaviatura, tərəf, nəqarət, say. Timbre uşaqlar burada musiqidə aid olan bir termindir. Biz bunu ancaq termin kimi işlədirik. Kök isə insanın kökü olması, yediyin kök. Bir dəfə kök və şəkilçi məsələsi, Azərbaycan dil termini ola bilər. Yəni həm termin kimi işlənə bilər. Həm termin kimi, həm də ki gündəlik həyatımızda işlətdiyimiz söz kimi ola bilər. Klaviatura isə bu informatika fənninə aiddir uşaqlar. Biz bunu klaviaturanı termin kimi işlədirik. Tərəf isə uşaqlar tərəf məsələsi üçbucağın tərəfi deyə bilərsən. Bir də ki kimsə tərəfini tutmaq mənasında həm termin kimi işlənə bilər, amma bizdən yalnız termin kimi gündəlik həyatımızda olmasın. Nəqarət, məsələn, nəqarət musiqi fənninə aiddir. Biz bunu gündə həyatımıza işlətmirik. Say isə, məsələn, həm nitq səsi kimi say, bir də nəyisə saymaq mənasında iki cür işlənə bilər. Deməli, biz üç dənəsini götürmüş olduq. Hansı cümlədə ton sözü təsvirin içindən termin kimi işlənib? Ambarda 8 ton taxıl qalmışdı. Burada riyaziyyata aid olan tondu. Biz isə təsvirin içindən istəyir. Ştrixlənmə zamanı ən açıq ton kağızın ağ rəngidir. Burada ton təsvirin rəng mənasında dediyi üçün B uyğun gələr. Ceyhun danışarkən nitqini uyğun səs tonu ilə tənzimləyir. Xeyr, bu təsvirin içindən aiddir. B variantını qeyd etmiş olduq. Bugünlük bu qədər. Hələlik.